Salam hər kəsə, mən Fərid. Mən Cavid. Bugün Cavidlə birlikdə video çəkəcəyik. Cavid özü inşaat mühəndisidir və bundan sonra bəzi videolarda da artıq biz birlikdə mənzillərin tanışlığı ilə və təmiri ilə bağlı sizə məlumat verəcəyik. Bu mənzilin əsas xüsusiyyətini bildirək. Deməli, bu mənzil iki mənzildən ibarət idi. Biz birləşdirib bir mənzil eləmişik. Birisi bir otaq idi, digərisi iki otaqlı idi. İndi hamısını tanış edəyək, bir-bir otaqlarla. Hal-hazırda mənzilin 130 kvadrat metr sahəsi var. Bir ayrı mətbəxi və 3 ədəd də əlavə otağı var. Bundan əlavə bir böyük sanitar qovşağı və bir ədəd də arxamızda gördüyümüz isə çamaşırxanadır ki, hansı mənzildə ki biz çamaşırxana qura biliriksə, yarada biliriksə, biz onu mütləq şəkildə edirik. Və bu mənzildə də çamaşırxana var. İndi isə keçək otaqlarla bir-bir tanış olaq. Biz onu qeyd eləməmişdik ki, mənzillərdən birisi təmirli idi, digəri isə tam təmirsiz badmayaq mənzili idi. Bu, indi hal-hazırda olduğumuz otaq bizim uşaq otağımız olacaq. Daha doğrusu biz təyinatını belə vermişik ki, uşaq otağı olsun. Və burada gördüyünüz kimi aboylar, yeri filan biz sökmüşük. Burada laminat var idi, hal-hazırda sökmüşük. Burada bəzi dəyişikliklər eləmişik təyinatlarda, həm kravatların yerləşməsində yatarların, həm radiatorların yerləşməsində bəzi dəyişikliklər eləmişik. Bu otağı tam yenidən qurub, ayrı bir formada, dizaynda uşaq otağı eləyəcək. Ən əsas da bu mənzildə ümumiyyətlə təmirli mənzildən söhbət gedir. Heç bir hissəsində acıma istifadə eləməmişlər və acıma olmadığına görə də biz burada təbii olaraq spot istifadə edə bilmirdik. Ona görə də biz bu otağın da əlavə olaraq acıma işlərini görəcəyik ki, həm mənzil lüstr vasitəsilə, həm də spotlarla işıqlansın. Hal-hazırda videonun çəkildiyi isə əslində bir söküntü işləri görməmişdən əvvəl sanitar qovşağıdır. Çünki təmirli mənzildə bir sanitar qovşağı olmalıdır və həmin hissəyə salmışdılar. Biz sanitar qovşağı sökdük və ortada bir xol yaratdıq. Bu xol vasitəsilə bütün otaqların ayrı bir girişi oldu. Bu hissədə mebel arası kafel işlənmişdi, matanı görürsünüz divarda, biz onları da sökmüşük. Bir də ki, vurğulayaq ki, burada artıq elektrik işləri də görülmüşdü, santexnik işləri də. Biz bunların hamısını yenidən quruma eləyib, təyinatlarını yenidən verib, dəyişiklik elədik. Misal, adi burada biz həm dəhliz hissəsində, həm mətbəx hissəsində və sanitar qovşaqlarında yerdən isitmə vermişik. Kərama qəniyyətlə təcrüz olunacaq. Eynən. Bu hissədə isə bizim mətbəx mebelimiz olacaq və mətbəx mebelinin təyinatına uyğun, yəni soyucu üçün ayrıca və sobada, digər aspiratorda və mebelin özündə olan gizli işıqlardır ki, ona uyğun biz artıq burada elektrik xətlərini çəkmişik və bu işlə tamamilə bitib. Və qeyd etdiyim kimi, təmirli mənzillə bu hissədə sanitar qovşağı var idi və divardan da bu gördüyünüz kimi, burada sanitar qovşağının bir divarı idi və biz bütün sanitar qovşağına bərabər bütün sanitar qovşağının divarındakı kafeləri də sökmüşük. Bu da onlardan qalan matalardır. Bu hissə isə mənzilin zalıdır. Çox təəssüf ki, zal ilə dəhliz arasında olan bu divar beton pərdədir və biz onu sökə bilmirik, yoxsa bura bir daha böyük ölçüdə bir vitraj qapı düşünürdük. Amma təəssüf ki, zalın təyinatını başqa bir formada eləyə bilmədik. Çünki ən enli otaq, ən geniş otaq bu otaq idi və bu otaqda biz zal kimi istifadə eləməyi düşünürük. Hal-hazırda söküntüdən olan zibilləri biz kisələrə yığaraq zalda toplamışıq ki, bir dəfəlik mənzildən xaric eləyək. Ona görə bu otağa keçə bilmirəm, amma siz kadrlarla birlikdə zalla yaxından tanış ola biləcəksiniz. Bundan öncə qeyd elədiyimiz kimi iki mənzillərdən birisi təmirli, birisi təmirsiz idi. Bu təmirsiz hissəsidir artıq. Burada isə bizə bu beton pərdəlik biraz çətinliyi yaratdı. Çünki 4-cü mərtəbə olduğuna görə çox qalın idi. Biz qapının təyinatını vermək üçün. Biz bunun öhdəsindən gəldik. Mən sizinlə istəyirəm ki, tanış edeyim yataq hissəsi ilə. Bu əsas ana yataq hissəsidir. Burada biz əlavə tikililəri eləmişik. Əlavə tikililəri də ona görə eləmişik ki, burada şkafları yerləşdirə bilək deyə. Bu hissədə biz şkafı yerləşdirəcəyik və digər hissəsində bu tikilini yaratmışıq ki, şkafın yan hissəsi görsənməsin. Burada yataq olacaq və radiator yenidən elektrik sistemlərini işləmişik sıfırdan. Bu hissə mənzilin sanitar qovşağıdır. Mənzildə bir ədəd sanitar qovşağı var və bu sanitar qovşaq təmirsiz mənzilə aid idi əslində. Elə əvvəldən yəni təyinatı bu otağın belə idi. Sadəcə bu kiçik olduğuna görə biz solda gördüyümüz bu divarı 1-2 metrə yaxın enin artıraraq sanitar qovşağı xeyli genişləndirdik. Və bu sanitar qovşağı da bizə lazım olan bütün burada
avadanlıqlar quraşdırılıb. Bu hissədə biz ara kəsmə bir divar hördük. Xarici dizaynerlərin və təmir şirkətlərinin işlərinə baxsanız, hal-hazırda bu formalar çox təbliğdədir. Yəni trend olan bir şeydir ki, bu intazı moydadırdan ayırmaq. Biz də bunu elədik. Burada moydadırın yeridir. Burada moydadırın arxasında hər hansı bir güzgü olacaqsa, yəni güzgüdə işıq olacaqsa, onun üçün nəzərə tutmuşuq. Burada rozetka və bu güzgünün işığının bu kütlətini yerləşdirilib. Moydadırın santexnika xəttləri və burada bizim bir divariçi başoqumuz var. Və divariçi biz rezervuarı da bu hissəyə yerləşdirmişik. Bundan əlavə trapdır, hijyenik duşun xəttləridir. Hamısı burada quraşdırılıb və ən əsas məsələ mənzildəki duş kabin və ya vanna bu hissəyə yerləşdirilib ki, bunun DNA elətən çox böyükdür. Yəni normativlərdən də daha böyük ölçüdədir. Bura bizim texniki otağımız, həm də ki çamaşırxana olacaq. Burada biz çamaşırxana üçün trap nəzərə almışıq və burada bizim kollektor sistemimiz də burada yerləşir və elektrik şitlərimiz də burada yerləşir. Əslində burada təmir olunmuş mənzildə artıq elektrik şiti var idi. Biz bunu onu sıfırdan iki mənzil üçün də yenidən qurma elədik və yenidən elektrik şitlərini qurduq. Kollektor sistemi də burada iki mənzil üçün də nəzərə tutulubdur. Bölgülərimiz də ona görə verilibdir. Həm isti döşəmə üçün, həm də ki isti su xətləri üçün. Yekun olaraq da bugünkü bizim mənzilimizin bütün gördüyümüz işlərdən tanış eləyək. Mənzildə ilk gündən bəri söküntü işləri, sonra davamında hörgü işləri, hörgüdən sonra elektrik və santexnik işləri, son olaraq isə istiaşkanın, yəni beton qatının birinci qatını biz tamamladıq. Bundan sonra görəcəyimiz işlər əsasən birinci qatın üzərindən isti döşəmənin borularını çəkib ikinci qat beton qatını verərək bütün istiaşka işlərini yekunlaşdırdıqdan sonra biz artıq başlayacaq malyar və alisman işlərinə inşallah. Kərama qranit və s. devam edəcək. Son görüntüləri də hamısını paylaşacaq. Növbəti videolarda artıq yenə də bizim ikimizi bu mənzildə görəcəksiniz ki, mənzildə hansı işlər gedir və proses hansı mərhələdədir. Belə, məncə videonu yekunlaşdıra bilərik. Yekunlaşa bilər. Oldu, bugünlük bu qədər. Gələn videolarda görüşənədək. Sağ olun.